Mən Şirin və Sevda Səmid qızı Göyçay rayonu Qızılağac kəndində yaşayıram. Bizim ailəyə mərhum prezidentimiz Heydər Əliyevin imzası ilə 5 hektar qırsot baytorbağı verilmişdir. Onun 1 hektar 30 qırsotunu qonşumuz, həmkəndlimiz Mahmudov Gündüz Ağaylıoğlu zəbt etmişdir. Biz bu işlə əlaqəli şikayət ərizəsi ilə Göyçay rayon məhkəməsinə müraciət etmişik. 2015-ci il iyun ayında şikayət ərizəsi ilə məhkəməyə müraciət etmişik. Bizim şikayət ərizəmizə Göyçay rayon məhkəməsinin hakimi İlxan Babayev baxmışdır. Həqiqətən o da təsdiqləmişdir ki, 5 hektar 40 sotun, 1 hektar 32 sotu zəbt olunmuşdur. 23 may 2016-cı ildə qərar qəbul edib qətnamə çıxarmışdır ki, 5 hektar 40 sotun, 1 hektar 32 sotu zəbt olunubdur və xurma bağı əkilmişdir, o boşaldılıb sahibinə qaytarılsın. Məhkəmənin çıxardığı qərarı icra məmuru İlqar Abdurrahmanov yerinə yetirmiş. Hər dəfə şikayət edəndə ki, məhkəmənin çıxardığı qətnaməni niyə icra etmirsiniz? Müəyyən bəhanələr gətirir. Axırıncı dəfə də bəhanəsi bu oldu ki, daşınmaz əmlakın ünvanlı reyestr xidmətinin Ucar rayon filialının rəisi Pəhləvan Günəliyev koordinatları düz vurmadığına görə biz bu işi icra eləyə bilmirik. Məhkəmə icrasının rəisi İlqar Abdurrahmanovla Ucar ünvanlı reyestr xidmətinin rəisi, Ucar filialının rəisi Pəhləvan Güləliyev bizim işimizi həll etməkdən boyun qaçırırlar. Bizi, məni və anamı, bizim ailəni süründürməkçiyə salıblar. Bu işdə icra etməkdən boyun qaçırırlar. Xahiş edirəm ki, bu barədə elektron poçtla da, məktub vasitəsilə hörmətli prezidentimiz İlham Əliyev cənablarına da, Heydər Əliyev fondunun sədri Mehriban xanım Əliyevaya da, Azərbaycan Respublikasının Ədliyyə naziri Fikrət Məmmədova da müraciət etmişik. Hələ ki, bizim müraciətimizə heç bir cavab verilməmişdir. Məhkəmənin qərarının icra olunmasında bizə köməklik, bizim ailəyə, Şirinovlar ailəsinə köməklik göstərəsizsin. Məhkəmənin qərarı icra olunmadığını görən cavabdehi tərəf, yerimizi zəbt etmiş tərəf olan Mahmudov Gündüz Ağaylıoğlu daha da azğınlaşaraq bizi təhqir edir və deyir ki, görürsünüzmü, hökumətiniz də, dövlətiniz də, qanununuz da mənim cibimin pulunu işləyir. Siz heç bir şey eləyə bilməyəcəksiniz. Xahiş edirik ki, Şirinovlar ailəsinin bu problemini həll etməsini köməklik göstərəsiniz. Mən Şirinov Tikazban Göyçayronun Qızılağac kəndində yaşayıram. Mənim torpağımı Gündüz Mahmudov zəbt eləyibdir. Xurma bağı əkibdir yerinə. Gedirik, icraya da gedirik, ondan sonra məhkəməyə də gedirik. Hər yerə gedirik, işimizi həll eləmirlər. İşimizi həll eləmirlər. Bu gündüz bağlarımı bir-birinə qırdırır, məndən əl çəkmir. Qırdırır, mən öydə yaşamıram. Cibimin, hökumətin də mənim cibimdir. Hakimin də mənim cibimdir, gedin, nə qarşınız eləyin. Nə sənətlə 5 hektar 40 sotdur. Bunlar bilməm, nə təli ölçürlər, nə təli ölçürlər. Güvə bu yer isə bir yerdən ibarətdir, ara kəsmələrdən 3 hissədən ibarətdir. Bura güvə 2 hektar olmalıdır, bunların deməyin. Amma 1 hektar 36-dır. 5 il bundan qabaq gəlmiş İsim müəllim, bələdiyyə olanda İsim müəllimin haqqı da var, yazıb veribdir onunla. Bura çəkilmişdir, ölçülmüşdür, 1 hektar 36 sot. Bura, bilmirəm mən. Keçən səhər gəldi o pəhləvan müəllim, qəşəng. Ölçdü də bura 2 hektardır. İndi görək nə qədər çıxardacaq. Burada yazılıb da 5.40. Yol yerə içində olmaqla. Amma 5 adama 3.55 olmalıdır. Bu karandaşla yazılıb, ona görə də yaxşı düşməyib. 3.55. Kim verib, kim verib deyə bunlar da gəlib də pəhləvan müəllim deyə. Pəhləvan müəllimdən İlqar müəllim, icranın rəisi. Onlar bizim yerimiz elə bir şey, məhkəmə həqiqətən çıxardı, məhkəmənin qərarı mənim əlimdədir. Məhkəmə çıxardı ki, həqiqətən 5 hektar 40 sotun, 1 hektar 32 sotu zəbt olunub. Bunun həqiqətən 12.55 arda çıxacaqdır. Sələ özü göstərək lazım olar, ayrı bak gəlib 12.55-ində. Yox, ey qardaş, axı bununla biz elə bir ki, bunu...